Azərbaycana bal idxalının qarşısını almaq niyyətindəyik. Bunu Azərbaycan Arıçılar Assosiasiyasının sədri Bədrəddin Həsrətov Qafqaz TV-yə açıqlamasında bildirib. Onun sözlərinə görə bununla bağlı artıq ölkə rəhbərliyinə də məktub ünvanlanıb. Dünya təcrübəsində belə bir tendensiya var. Daxili istehsal bazarını qorumaq üçün idxala məhdudiyyət qoyulur. Türkiyə və İsrail kimi ölkələr belə bir addım atdıqdan sonra onlarda yerli istehsalda geniş inkişaf müşahidə olundu. Hətta qardaş ölkədə o qədər inkişaf qeydə alındı ki, onlar artıq dünya ikincisidir. Biz də bunu edə bilsək, Azərbaycanda arıçılıq sürətlə inkişaf edəcək. Artıq biz Azərbaycan arıçıları olaraq Azərbaycan bazarını balla təmin edə bilirik və biraz da artıq istehsal edirik. Lakin son dövrlərdə bəzi problemlərlə qarşılaşmağa başlamışıq. Azərbaycana xarici ölkələrdən, əsasən Rusiyadan, Ukraynadan, İrandan, Türkiyədən və başqa ölkələrdən sürətlə bal idxal olmağa başlayıb və bu ölkələrdə geniş və texniki bitkilər əkilir, 100 hektarlarla, 1000 hektarlarla. Günəbaxan, qarabaşaqdır, başqa-başqa bitkilər əkilir ki, bu bitkilərdən də çox rahat bal əldə olunur, daha ucuz bal əldə olunur və o bizim balın tərkibini vermir. Bizim bal çox tərkibli, çox bitkilərdən ibarət baldır tərkib olaraq, lakin bu ballar bir bitkidən ibarət. Buna monoflor bal deyirlər, bizim balımız isə poliflor baldır. Azərbaycan arıçılığının inkişafına balların idxalı böyük zərbə vurur və bu sahəyə olan həvəs azalmağa başlayır. Bir çox arıçılar artıq öz ballarını satmaqda çətinlik çəkirlər. Baxmayaraq ki, dövlətimiz bəzi şərait yaradır, sərgilər təşkil edir, balın satışı ilə bağlı yarmarkalar təşkil olunur. Buna baxmayaraq, xaricdən daxil olan daha ucuz ballar keyfiyyətcə Azərbaycan balına çatmasa da, qiymətcə Azərbaycan balından daha ucuz olduğuna görə alıcıları özünə cəlb eləyə bilir. Və dünya təcrübəsində də belə bir təcrübə var ki, balın idxalı məhdudlaşdırılır bu və ya digər yolla. Türkiyədə bu tətbiq olunur. Bal idxalı üçün böyük məhdudiyyətlər var. İsrail dövləti ümumiyyətlə bal idxalını dayandırıb. Macaristan, Rumuniya, Serbiya, sonra Avstraliya ümumiyyətlə balın idxalını dayandırıblar və ölkədəki arıçılığın inkişafını və bazarı qorumaq üçün. Və bununla bağlı da biz cənab prezidentə məktub göndərmişik Azərbaycan arıçıları adından və məktubda da qeyd eləmişik ki, bəs Azərbaycan arıçılığının qorumaq üçün, istehsalı qorumaq üçün mütləq balın idxalı dayandırılmalıdır. Bədrəddin Həsrətovun sözlərinə görə Azərbaycan balının çox böyük ixrac potensialı var. Məlumat üçün bildirək ki, ötən il Azərbaycanda 3000 ton bal istehsal olunub. Bu ilki istehsal isə artıq 5000 tondan yuxarıdır. Əvvəlki illərdə hər ara ailəsindən 8-10 kiloqram bal istehsal olunurdusa, bu ilki istehsal isə artıq 5000 tondan yuxarıdır. Əvvəlki illərdə hər ara ailəsinə görə 8-10 kiloqram bal istehsal olunurdusa, bu il orta məhsuldarlıq 15 kiloqrama çatır. Azərbaycan həmçinin artıq xaricə bal ixracında həyatı keçirir. Belə ki, bu il Yaponiyaya, İordaniyaya, Birləşmiş Ərəb Əmirliklərinə və Dubaya az miqdarda bal ixrac olunur. Yerli istehsal artarsa, ixrac coğrafiyasını daha da artırmaq olar. Fariz Osmanov, Yenilik Gündəlik bilgi paylaşımı üçün.